abunə ol. Kürdəmirdə bir nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, qəza Ağsu-Kürdəmir imişli yolunun 42-ci kilometrində rayonun Atakişili kəndindən keçən hissəsində qeydə alınıb. Vaz 2107 markalı avtomobil Kürdəmir istiqamətində hərəkətdə olarkən qəfil idarəetməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq aşıb. Qəza zamanı xəsarət alan Kürdəmir rayon sakini 84-cü il təvəllüdlü Məmmədov Nurlan Məmmədoğludur. O Kürdəmir RMX-na çatdırılıb. Faktla bağlı araşdırma aparılır.